yapmıyorum oğlum. Salam, hörmətli izləyicilər, hazırda yay turizm mövsümüdür. Məhz bu baxımdan turizm şəhəri olan Qəbələmizdə həm yerli, həm də xarici turistlərin gəlməsi təbii haldır. Ancaq bunu da xatırladaq ki, Qara Məryəm İsmaili Şəki avtomobil yolunda təmir işləri gedir. Bəs bu və ya digər məsələlər xarici turistlərin, həm də yerli turistlərin fəallığına təsir göstərirmi? Elə bugünkü sorğumuz bu barədədir. Sizcə keçənlə nisbətən Qəbələyə bu il çox turist gəlib, yoxsa elə keçən il çox gəlmişdi? Yox, bu il hal-hazırda deyilənə görə zəifdir. Biz bir ildir bu idarəni, buranı biz işlədirik, bir ilə yaxındır, ucə bir il olub hal-hazırda. Amma çox zəifdir. Alver getmir, müştərilər azdır, turizmlər çox zəifdir, həddən artıq zəifdir. Bəs Qara Məryəm İsmaili Şəki yolundakı inşaat işlərinin aparılması bura gələn turistlərin fəallığına əngəl olurmu? Bəli, o da əngəldir. Çünki ona görə ki, gələn turistlərim deyir ki, yollar çox pisdir, biz bərbat gündədir, gəlib gedə bilmirik. Əslində, keçənki ilə müqayisədə demək olar ki, elə bir böyük bir fərq yoxdur. Yəni, keçən də xarici və yerli turistlərin gəlişi çox idi, bildi. Sadəcə olar, bilərim yəqin ki, bir balaca yolda aparılan inşaat işlərlə bağlı yerli turistlərin gəlişi nisbətən az hiss olunur. Yəni, havanın biraz dəyişməsi də ona kəskin bir təsir oldu demək olar. Yəni, ümumilikdə belə götürsək, pis deyil. Yəni, əvvəlki ilə müqayisədə bir o qədər də böyük bir fərq yoxdur. Keçən il çox olub fəaliyyət. Yəni ki, baxmayaraq ki, keçən il turistlər çox gəlirdi Qəbələyə. Yəni ki, bu il bəzi şeylərə görə, bəzi hallara görə zəif iştirak ediblər. Yəni zəif. Bu il çox zəifdir. Bəs bu, Qara Məryəm İsmaili Şəki yolundakı inşaat işi gedir bildiyimiz kimi. Bəs bu, turistlərin bura gəlməsini təsir edirmi? Bəli, bəli. Çox təsir edir. Gələn şikayət edir. Yollar pis gündədir, maşının altı dağılır, nəmin olur. Şikayətdir. Yəni, gözdən görüldüyü kimi hal-hazırda yay turizm mövsümünün daxil olmasına baxmayaraq turist sayı xeyli aşağıdır. Bu da keçən il daha yüksək idi. İndi ilər zamanda artarmı bilmirəm, amma hələri yazdı. Bəs Qara Məryəm İsmaili Şəki yolundakı bildiyimiz kimi inşaat işləri gedir. Bu turistlərin fəallığına təsir edirmi? Yəni, təbii ki, ümumiyyətlə Şamaxıdan bu tərəfə yollar İnşaatla təminlə əlaqədar olaraq çox pis gündədir və bunun da nəticəsində təbii ki, gələn qonaq öz rahatlığını düşündüyü üçün, yəni normalda bir yolu 3 saata, 3 saat yarıma Bakıdan gəlirsə, indi gəlir 5 saata, bəlkə də biraz daha artığa gəlir, çıxır. Çünki həm bu özün maşınına, həm komfortuna, həm də onun çatma müddətinə mənfi təsir göstərir. Ona görə təbii ki də bu zona yox, digər zonaları seçirlər. Beləliklə, hörmətli izləyicilər, bugünkü sorğumuzun sonuna çatdıq. Növbəti sorğularda görüşmək diləyilə. Sağ olun, salamat qalın.